Bu gün parlamentdə ambuçman təkliflər səsləndirib qanunvericiliyə bir təklifi diqqətimi çəkdi ki, o təklif edib ki, qanunvericiliyə hicablı xanımların e, hicabla pa, e, pasport üçün şəkil çəkdirilməsinə e, ruxsət verilsin, qanunvericiliyə belə bir düzəliş salınsın. Uzun illərdir bu müzakirə gedir. Biz bilirik ki, hicablı xanımların bu pasport şəkli ilə bağlı belə bir problemi var. Bu məsələyə sizin münasibətinizi, həm də bir Milli Şura rəhbəri kimi öyrənmək istərdik ki, necə baxırsınız bu problemi, nə dərəcədə aktual hesab edirsiniz, lazımlı hesab edirsiniz bunun həllini. Çünki belə şərhlərdə görürük ki, bizim bəzi yoldaşlar, bəzi azərbaycanlılar hesab edir ki, olmamalıdır bu, bu dövlətin sekulyarlığına zərbə olar və s. Buna görə sizin bu qanunvericiliyə olan Təşkilat üçün olan təklifə münasibətinizi öyrənmək istərdim. Aa, birinci mən onu deyim ki, Natiq bəy, biz dünyəvi dövlətin tərəfdarıyıq. Və Azərbaycanda azad, müstəqil, demokratik dünyəvi bir dövlətin bərqərar olması milli şura olaraq bizim ideyalarımızdır. Eee, burada, yəni ikinci bir fikrə mən hesab edirəm ki, yer yoxdur və biz Biz e, Azərbaycanın yerin azad dünyanın içərisində görmək istəyirik. Mütərəqqi dünyanın şərisiində görmək istəyirik. Ordadakı insan hüquqları var. İnsan hüquqları olan coğrafiyanın içərisində görmək istəyirik və indiki anda belə deyək də biz Azərbaycanın yerin qərb dəyərlərinin içərisində görmək istəyirik. Yəni bu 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 məsələdə bizim fikrimiz bir məna alır və əslində mən deyim ki bu günləri Azərbaycan da indiki yaranmış vəziyyətdən çıxış yollarının biri də həmin o kərk strukturlarına səmimi şəkildə inteqrasiya olmaq və o islahatlar ki deyillər o islahatları keçirtmək. Amma insanların bir azadlıqları da var. O azadlıq nədir? İnanc azadlığıdır, dini azadlıqdır, mənəvi azadlıqdır, əxlaqi azadlıqdır. Və bu azadlıqlara da hörmətlə yanaşılmasından tərəfdarıq və əgər qərb ölkələrində Həmin qadınlar hicabla sənət şəkil çəkdirə bilirlərsə buna Azərbaycanında niyə elə bilməsinlər bolar? Yəni bu, bu vətəndaş azadlığının bir hissəsidir. Eee, dini etiqad e, azadlığına hörmətlə yanaşılmalıdır və bu e, xanım dindarların Ceyin forması seçmək onların özlərinin müstəxnaq hüququdur. Əgər adam o formada geyinmək istəyir, ceyin san. Buna ə, bir digər dövlət tərəfindən maneçilik ə, olmamalıdır. Məsələn, dövlət deməli 40-ə qədər korrupsiya və rüşvətin içərisinə girir. O kərp sirrü şüvətinin içərisində ancaq e, çənəsindən yuxarı hissəsi görsənir. Amma özün sivil göstərməkdən ötürü hicabı qadağan eləyir. Hicabla şəkil çəkdirməyi qadağan eləyir. Sən onun atəmiz əməlləri aradan götürdə, sən bu e, vətəndaşın inşaf səviyyəsi ölkədə aparılan islahatlardan sosial ə, sahənin inkişaf ettirilməsindən, təhsilin inkişaf ettirilməsindən, azad sözün inkişaf ettirilməsindən və şairdən ibarətdir. Yəni hökumət, hökumət korrupsiyanın içərisində olanda və pul şaymaqdan başqa ayrı bir qayəsi olmayan adamlar yüksək vəzifələrə gətiriləndən sonra və bu yüksək vəzifələrə gətirilən adamlar ateist ata babalarının qəza namazların pul verib buyuran da <laughs> e, kalkulyatorla hesablayırlar məsələn buna neçə yaşından namaz düşüb e, deməli adam özü ateistdir bir qədər və bu bariz allahsızlıq təha muzi yoludur ə dinə qarşı, İslam dininə qarşı mübarizə aparır. Və indi atası onun varəsəsi, balası, nazir balası, icra başçısı, polis rəisi qəza namazlarını qaldırır. İndi onlara qəza namazları qaldırır. <laughs> Karikatura <laughs> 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 da oradan da. Bundan də belə bunun eybecer bir şey ola bilməz və bunu təsvir eləmək üçün Bizim düşünce hududlarımız o qədər də genişdir. Bunu təsvir etməyə bir <laughs> zəcəl lazımdır. Yəni əminliklə sizə deyim ki, bunu edənlər Mirzə Cəlilin ölülerindəki ölülərdən daha bətər ölüdülər. Daha bətər cahildirlər, daha bətər nadandırlar. Korrupsioner bir nazirin E, əli xanımı korrupsiya pulları ilə əli sıfıra açır ki və niyyət tutur ki Allah bunun ərini elə həmişə bu natəmiz pulları gətirən vəzifə deyil. O da 70 yılsa bir dəfə Ramazanlıqda sıfıra atsın. Ramazanda sıfıra atsın. Sıfıra atsın. Yəni məsələlər məsələlər bu qədər mürəkkəbləşibdi. Və mən çox təəssüf hissi ilə demək istəyirəm ki bizim dinimiz dövlətə yaxınlaşdıqca, o da korrupsiya bataqlığına girir. İndi ola bilər ki, dəyəyə qədər deyil, qurşağa qədər girib korrupsiyanın içərisinə. Amma toz çox təəssüflər olsun ki, bizim dinimiz də korrupsiyanın içərisindədir və ölkədə deməli o əvvəllər qəribə bir, bir bölcük yaranıb o keçmiş zamanlarda bir misal vardı biz deyilik rəyyət bizlərə nə şəriət bəli yəni elə bil ki bütün qadağalar o yoxsulca məçundur o məzurumca məçundur e, və deməli o qadağaların o hakim zümriyə daxil olanlar üçün heç bir e, əvzadı yoxdu O, deməli bütün e, ilin 365 günün ölçənis söçə bilər, oğurluq edə bilər, korrupsiya ilə məşğul ola bilər, e, çirkin pulların yığılması ilə məşğul ola bilər. Həcc ziyarəti zamanı bütün bu günahlarının bağışlanması üçün 5-6 nəfəri həccə göndərə bilər. Və ya həttəki özü bir 15-20 dəfə özü deyəndəcək o naqəmiz əməllərlə məşğul olanları nəzərdə tuturam da. E bilirsən ölkədə bu qədər haqsızlığın mövcud olduğu bir şəraitdə ölkədə bu qədər ac və yalavaca adamların olduğu bir şəraitdə və əkraflarında bu qədər ehtiyac daxilində olan adamları görmək ee yəni belə bir e, e, cuya bundan bir imtiyaz kimi istifadə etmək 10, 5 dəfə, 10 dəfə, 15 dəfə həccə getmək e, hesab eləyirəm ki, həccin qayda-qanunlarına e, uyğun deyil. Bu şöhrət pərəstliyi idi. Dini şöhrət pərəstliyi idi və e, dini düşkünlükdü. Belə deyək də, dini düşkünlükdü. Yeni Azərbaycan Partiyasında Kifayət qədər çox hacı var. Səmbetül Həqqi gedib ziyarət eləməsən. Bu natəmiz yerdə sənin nəyi şunlar? Sən orada nə təmizliyi gördün ki, gedib görməsən or? Ya qarazetləşmiş bir partiyəçi. Hərdan bir icra başçı tuturlar. Millionlar çıxır. İYAP rayon təşkilatının sədrin də ondan bərabər tutulurlar. Çünki həmin oğurluğu bir yerdə diliblər, həmin o korrupsiyanı bir yerdə diliblər. Və ə, ə, nəticə itibarı ilə İYAP biraz da o Sirus Təbrizli bəyin fikrini biz inkişaf etdirsək, simasızlaşmış quldurların yaxud quldlaşmış simasızların partiyasına çevrilibdi. Və sən Əgər özü mənəvi cəhətdən haqqa tapınmış hesab eləyirsənsə, sənin bu çirkabın içərisində nəyi şum var? Məsələnin, məsələnin ağır mənəvi tərəflərindən biri də, biri də bundan ibarətdir və o şəxslər ki, öz imanı ilə yaşamaq istəyir, bəli. O o haqq yoluna vermək lazımdır. Tam və razıyam. Gecə də olsa tək bu yoldan qaçsınlar Cəmmə müəllim. Yəni o Bəli. bizim vətəndaşların haqqında. Də... Çətin bir halda biz bu din, di, di, hicabla bağlı məsələlərə toxunduq. Bəli. Əgər bu o, deməli e, hicabla e, sənəd şəkli çəkibmək e, Azərbaycan xanım, Azərbaycanın dindar xanımlarına bu icazə verilirsə, o hicab məhkuslarını da buraxmaq lazımdır. Cəfayət qədər geniş bir dairə hicab məhkusları var bu günləri Azərbaycanın həbsxanalarında. Doğru. Və onlar hərəkəti müxtəlif bəhanələrlə şərhləniblər, ssenarələşdirilmiş işlərlə, qruplar və ümumiyyətlə indi söz-söhbət yayılib ki, ərf gözlənilir. Novruz bayramı ilə əlaqəli o ərf odda ərf olacaq ki, onun haxtan tutulmuş siyasi dairələri əhatə edir. Və o, nahaxdan tutulan siyasi məhbusları da onda əhatə edəcək ki, o dindar məhbusları da əhatə edir. Məsələn, məsələn gör gör nə müddətdir ki, o, o Hacmöhsəm Səmədov həbsxanadadır. Bəli. Arğül familiyası yadı. Arğül Süleymanov, bəli, Hicab məhbusudur. Ayri bir hacı var idi. Səhv eləmirəmsə, e, hacı Qabuldan ya Şirvandandır. Eee, çox tanınmış bir din xadimlərindən bir, biridir. E, bəlkə də o azadlığa çıxdı. Seyid Fəramiz idi, Masalıdan bəli, idi, çıxdı azadlığa, bəli, yəni. Allah köməyi olsun. Tanınmış ilahiyatçı e, Taleb Ağırzadədir. Bəli onunla bərabər. Appa, appa sizin rəfham var, bəli, çoxdur. Və mən Nateq bəy, mənim deməyim ondan ibarətdir ki, bu f olacaqsa, bu f olara da şamil edilməlidir. Heç şübhəsiz, heç şübhə. Heç kəsin dini inancı onu vətəndaş hüququndan məhrum eləmir. Doğrudur. Biz onların dini görüşlərini bölüşmürük. Bu ayrı məsələdir. Yəni biz Azərbaycan da dinə dayanan dövlətin yaradılmasının tərəfdarı deyilik. Bu ayrı məsələdir. Bizim ideyallarımız azad, ədalətli, demokratik, seçiyə dayanan, Azərbaycan xalqının iradəsinə dayanan və azad dünyanın dəyərlərinə dayanan bir dövlət formalaşdırmaqdır. Bu ayrı məsələ. Amma bu adamların, bu adamlara qarşı jidaya törədilib. 6 nəfər Nizatdaran öldü. öldürülüb. 100 meçə nəfər Gəncədə öldürülüb. Tərtər məhbusları döylərək öldürülüb, qalanları da şəst edilibdir. Və bütövlükdə Nizatdaran işi ilə bağlı, Gəncə işi ilə bağlı, Tərtər -tər işi ilə bağlı və ayrı-ayrı din xadimlərinin dini görüşlərinə görə, vətəndaşlıq mövqeyinə görə əki onlar müxtəlif deməli böftən və şərləmə üsulları ilə həbs ediliblər. Yenim. Şübhəsiz ki, onlar azad edilməlidirlər. Bunu istəyir, hər yol ilə eləsinlər, istəyir məhkəmə yolu ilə eləsinlər, amma nə yolla edilərsə etsinlər. Bir müxalif siyasi partiyanın nümayəndəsi necə azad olunmalıdırsa, biz onun azadlığının Necə tələb ediriksə. Bir vətəndaş cəmiyyətinin təmsilçisi, bir bloqer, bir azad söz təmsilcisinin azad olunmasını necə arzulayırıqsa, necə istəyiriksə, necə tələb ediriksə, biz milli şura olaraq dindər məhbusların da azad edilməsini eyni qaydada tələb edirik. Doğrudur, qoşuluram Cəmi müəllim bu fikrə. Özdə nəzərə alaq ki, Bu insanlara çox ağır maddələr veriblər. Buların bioqrafiyalarını körləyiblər demək olar. Məsələn, e, heç adı çəkilməyən dindar məhbuslardan biri var, Əhşam Mustafa oğlu. Çox ağır addə veriblər, vətənə xəyanət məsələsi 12 ildir. Mən onu bir ziyarətli insan kimi, mədəni insan kimi tanımışam. Yaxşı, buna vətənə xəyanət maddəsi verilmişdirsə, məhkəməsini açıq keçirdərdiz. Bu vətənin oğlanları da bilərdi ki, hansı xəyanətdir. Xə Bəlif, mən də qoşuluram bəlif, bu fikrə bəli. Bunlar vətənin həqiqi və sədaqətli oğullarına vətənə xidmət maddəsi verirlər. Məsələn, Rauf Mirqədirov da vətənə xeyət idi. Maddə təsvir etmişdilər də. <laughs> yəni o maddə, o maddə deməli adamın vətənə münasibətinə görə verilir. Buların adamına münasibətinə görə <laughs> 37-ci ildə ən namuslu adamları tuturdular, adını da qoyurdular çistka. Bu bu tağləyin çox böyük ironiyası idi də təmiz adadları cırkab içərisində olan adamlar təmiz adamları tutup təmizləmə adı verirdilər buna. Ona da ona da təmizləmə adı verirdilər.